2025-ci ildə Hollandiya, Latviya, Litva, Polşa, Gürcüstan, Ukrayna və Türkiyənin bir sıra universitetləri ilə rəsmi əməkdaşlıq müqaviləsi imzalamışıq. Hollandiyanın Wittenberg Tətbiqi Elmlər Universiteti, Latviyanın Həyat Elmləri və Texnologiyaları, Riga Texniki, Baltik Beynəlxalq Akademiyası Universitetləri, Litvanın Mikolas Romerus Universiteti, Polşanın SWPS Universiteti, Gürcüstanın Gürcüstan Texniki Universiteti, Ukraynanın Bukovnian Dövlət Tibb, Lutsk Milli Texniki, Ukrayna Həyat və Ətraf Mühit Elmləri Universitetləri, Türkiyənin İstanbul şəhərində yerləşən Aydın, Beykoz, Beykent, Doğuş, Gedik, İbn Haldun, İzmir şəhərində yerləşən Yaşar, Antalya şəhərində yerləşən Bilim Universitetləri şirkətimizlə rəsmi əməkdaşlıq müqaviləsi imzalamışdır. Bildiyiniz kimi, xaricdə təhsil sahəsində fəaliyyət göstərən bütün şirkətlər universitetlərlə müqavilə bağlamadan da sizə xidmət göstərə bilərlər. Bizim məqsədimiz isə tələbələrimizlə əməkdaşlıq etdiyimiz universitetlər arasında etibarlı körpü olmaq və tələbələrə təhsil müddəti boyunca lazım olan bütün xidməti təmin etməkdir. Ona görə də əməkdaşlıq etdiyimiz universitet və ölkələrin sayı gələcək illərdə də artırılacaqdır. Çünki əməkdaşlıq etdiyimiz universitetlər akkreditasiyalı və nüfuzlu universitetlərdir və bizim üçün əsas prioritet tələbələrimizi həmin universitetlərə yönləndirməkdir. Lakin seçim hər zaman tələbələrimizədir.